Her zaman demişem, yine deyirəm. Biz galip gelende bu ülkede hiç kim uduzmayacak. Türkiye Prezidenti Recep Tayyip Erdoğan CNN Türk Kanal D telekanallarının birliğe yayımında jurnalistlerin suallarını cevaplandırıp. Bu arada CHP sədri Kemal Kılıçdaroğlu ise seçki kampanyasını aparan komandasında değişiklikler edib. Tabii milletimiz... Artıq 28 may üçün işə başlamışıq. Bugün bütün liderlərlə görüşlərim oldu. Qarşıdakı 12 gündən yaxşı istifadə edəcək. Bu sözləri Türkiyə Prezidenti Rəcəb Tayyip Erdoğan, CNN Türk ve Kanal D'nin ortak yayımında deyib. Deprem bölgesinin belli bir bölümünü de bu hafta sonunda ziyaret edeceğim. Miting yapacak mısınız efendim? Yani miting pek düşünmüyorum. Ancak deprem bölgesinde halkla bütünleşme noktasında oralarda miting benzeri gelenlerle bir toplantılar yapabiliriz. Çünkü onların gönlünü almak, bu ara çok hakaretler ettiler. O tabii çok çok yanlış, çok çok çirkin. Türkiye lideri bir daha seçkiye giden her bir vatandaşa teşekkürünü ifade edip. Tüm siyasi partilere, adaylara, basın yayın kuruluşlarına ve seçim sürecinde görev yapan güvenlik güçlerinden yargı çalışanlarına, tüm kamu personeline ayrıca teşekkür ediyorum. Tabii milletimiz 27 milyondan fazla oyla şahsımıza teveccüh gösterdi. En yakın rakibimize 2 milyon 520 bin oy fark atarak %49,5 oy oranına ulaştık. Mecliste de çoğunluğu toplam 322 vekille milletimiz Cumhur İttifakı'na verdi. Erdoğan Milliyetçi Hareket Partiyasının sədri Dövlət Baxçalının Türkiye Böyük Millet Meclisi'nin müvəqqəti sədrlik edəcəyini bildirib. O, həmçinin xaricdə yaşayan Türkiye vətəndaşlarının yüksək seçici fəallığını da qeyd edib. Qeyd edək ki, seçkilərdə ikinci yerdə qərarlaşan CHP sədri Kemal Kılıçdaroğlu heyətdə bəzi dəyişikliklər edib. O, seçki kampaniyasında məsul şəxslər olan Akan Abdullah və Ali Kirimitçioğlu ilə vidalaşıb. Həmçinin Kılıçdaroğlunun ikinci turda seçki kampaniyasını İstanbul Bələdiyyəsinin sədri Ekrem İmamoğlu və CHP'nin İstanbul Vilayət Təşkilatının sədri Canan Kaftancıoğlunun aparacağı bildirilir. Seçkiyə 11 gün qalmış Kemal Kılıçdaroğlu'nun qərargahında bu cür məsul vəzifə tutan şəxslərin dəyişdirilməsi, müxalifətin seçkilərin birinci turunun nəticələrindən narazı olmasının və birinci turda onların məğlubiyyətinin təzahürü kimi qəbul olunur. Hatırladaq ki, Türkiyədə prezident seçkilərinin ikinci mərhələsi mayın 28-də keçiriləcək.